7 aydan sonra gəlin heç olmasa 7 dəfə uşaqlarla maraqlandı mı? 7 aydan sonra? Xeyr. Maraqlanmadı. Xeyr. Uşaqları attı sizə getdi. Bəli. Və heç bir halda maraqlanmadı. İndi kim də maraqlanmır. İndi də maraqlanmır. Ancaq marağı məhkəmələrdədir. Nə deyir? Məhkəmiyə nə deyib müraciət edir? Uşaqlarımı ver. Harada saxlayacaq uşaqları? Uşaqlar mən bildiyim qədər Sumqayıtda yataqxanada qalır, deyil mi? Bəli. Təbii ki, ana yataqxanada da saxlayar, qolları arasında da saxlayar uşağını. Amma başqa bir həyat tərzi sürürsə, amma mənə əməkdaşlarımız deyir ki, deyib ki, mən atamın yanında qalıram, başqa yerdə deyiləm. Hər halda onun da haqqıdır amma ixtiyar kişi evlatlarını görmək. Görsün də, nə üçün gəlib görmür? Niyə gəlib? Haçan gəlib ki, mən qaytarmışam onu. Hansı Aqsaqqalla gəlib, hansı Qarasaqqalla gəlib, hansı şəhər səfindən gəlib, hansı qaymırı şöbəsindən gəlib, hansı poli şöbəsindən gəlib. Heç maraqlanmır, məhkəmə vasitəsilə siz... Mən məktəbə gəlib, mən heç bir yerə. Araşdıra da bilərsiniz, araşdıra da bilərsiniz. Uşaqlarını istəyirsə, ancaq pula görə istəyirlər, Xanım, nə axtarmadı başına çəkdi? Bir il, iki ildir ki, nə üçün axtarmadı? Hansı analar ki, uşağın axtarmaz? Bəlkə gəlib, dalaşmışsınız onunla, qoyulamışsınız qapıda. Kimlə dalaşmışsınız, subut edəsin, kimlə savaşmışam, hansı qonşunun yanında savaşmışam. Zəng elin mənim qonşularıma, şəhər səhvətində zəng elin, Astara qaymış şöbəsinə zəng elin, polis şöbəsinə zəng elin. Siz yoldaşın, bacının, əvqızın saxlayacaqsınız. Arxançılıq çıxıb gelib, o da işini görür orada oturub, indi danışanda deyəcək ki, sizin o oturduğunuz yerdə döşəkçin altından hansı güzələr çıxır. Məsələn, gələn zənglər içində, qaynananın ona gün verib işıq vermədiyi deyilir. Hər halda özü bu barədə danışacaq. Yoldaşıma deyim, mənə demir. Mən de bir ili yola verəcəm, ili yola verəcəm, gedəcəm. Mən gələcəm, mən həyatımı qurmaya. İxtiyar bəy, mən sizə bir şey deyim. Mən amma incimin, sizin gəlinin o haqqında danışdı, o telefon tutuldu, oğlanla danışdı, oğlan bəy. Mən bu söhbətlərə çox da inanmadım. İnanmarsın da, haqsızdır da qovun edəm. Yox, mən inanmadım. Yox, siz hər halda ixtiyar kişi. Siz inanmayın da araşdırın da. Əgər siz vakilsiniz, araşdırın da. İxtiyar kişi, bugün ekspertdir, fikrini deyir. Amma siz sabah mənə o şəkilləri göstərəndə, mən rahatça deyə biləcəm ki, məndə var, narahat olmayın, Fatimə xanım, mən görmüşəm. Məndə de burada. Deyə biləcəm. Baxa bilərəm mi? Mənə verin, mən baxım, efirə göstərməyəcəm. Yox, efirə verməyəcəm, narahat olun. Telefon doludur. Tamam. Deyirsiniz mən nəyə görə inana bilmirəm, Lalə xanım. Nə olur olsun, əgər bir gəlin mənim oğlumun ölümünə səbəb olubsa, bir gəlin haqqında bu cür sözlər eşitmişəmsə, mən o gəlin heç adını tutubaram, nə ki yerdə evdə saxlamaq. Sizə xanım, xaş edəm, mən bu uşağı verə bilərəm buna belə qadına. Yox, verə bilərəm. Onun da başına öz yolunda. Bilirsiniz, siz onsuz da yaralı atasınız. Sadece siz zayıf kişiyem. Mən zayıf olmamışam, xanım. Sizə mən demirəm zayıf. Yox, biz istənilən halda həmin qadının bu cür olmasını sübuta yetirdikdən sonra sözlərini deyə bilərik. Əlimizdə hələ ki... Təşəkkür edin. Zayıf kişi olmamışam. Ailədə güclü olmaq lazım, sənin sözünün ağası olmaq lazım. Bəli. Kəsəyin yox. Onlar nə istədiyini? Zayıf kişi olmamışam. Yox, bilirsiniz, bu atanı... Kəsər, kəsər deyilər, kəsər deyilər. Onsuz da yaralıdır. Kəsər deyilər ki, oğlu öldürmüşsən, göndərmirsən. Sənin də təqsirin var. Uşaqda niyə özünə intihar edilməzdir? Gəlib bəyəm, heyvandım ona nəzarət eləsin. İnsan özəxlar, öz vicdanı, deyil inansı. O oğlanın kimi çox öndəri var. Siz yad kimi danışırsınız. Elə bir kətdə, bir başqa qonşuda yox, o bir tərəflərdə, məhəllədə. Kimsə rəhmətə gedib. Onun kimi danışırsan. Ata elə bir şirinliyi yoxdur, Allah göstərməsin. Uşaq qədərində sən özü çırpırsan, sən deyəcək ki, elə bir gedə oğul olmaq. Danışırsınız, əgər asanın sevgi yoxdur oğlana, onun evladına da kəsir olmaq. Sən oğlum niyə kömək eləmədi? Necə olur ki? Sən oğlum bilirdin, niyə kömək eləmədi? Burada, nə kömək eləmədi? Bilirdin, nə kömək eləmədi? Bu məsələ, bilirdin ki, ayaq üçün
Bu xəmir çox su aparacaq dostlar. Burada təhsil şəkillər var. Siz burada güləşəsiniz mənə söhbətdə. Amma siz onu araşdırın, çarın meydana. Məlim, neki yaşım var? Mənim 63 yaşım. Bəli. 63 yaşım. Mənim hal-hazırda. Mənim 63 yaşım. Bu şey, dostlar. Bu şəkillərdən sırf biri, sırf biri araşdırılmaya ehtiyac olduğunu deyir. Burada başqa məqamlarda yata bilər. Bax, əlimdə olanlardan sizdən çox üzr istəyirəm. Söhbət bu şəkildən gedir. Özü görüb hamısını, ona görə göstərdim. Bəs bu şəkil bizi başqa ünvanlara aparıb çıxara bilər. Mən bu şəkili araşdıracağım. Görüntü dəhşətdir. Dəhşətdir.